yaradıbsınız. Bu uşaqlara, bizim çox kiçik yaşlarından mənim çox yaxşı xatırlayıram. Artıq neçə ildir bu uşaqları tədbirdə böyüyüblər deyə deyə. Tədbirlərdə elə görürəm, bir də görürəm, bayaq baxıram ki, uşaqların bir neçəsi balaca uşaqlar idi, maşallah, gənc insanlara çevriliblər. Siz bunları belə yüksək səviyyədə yetişdiribsiniz. Çünki sənətkar olmaqla yanaşı, həm də bir gözəl bir müəllim kimi siz öz adınızı alıbsınız insanlarımızın içində, xalqımızın içərisində. Və mən elə gəlir ki, sizin bəlkə də ən böyük xalqımızın qarşısındakı xidmətiniz, mən birinci deyərdim bəlkə də budur. Bəlkə mən iki müəllim evladıyam, ona görə müəllimliyə daha çox üstünlük verdim. Amma mən hesab edirəm ki, sizin elə ən böyük xidmətiniz bundan ibarətdir. Özünüzün aşıq sənətinin inkişafında, aşıq sənətinin təbliğində, aşıq sənətinin daha da geniş yayılmasında xidmətlərinizdən danışmağa ehtiyac yoxdur. Çünki siz Azərbaycan hüdudlarını aşan bir sənətkarsınız və sazımızın sözümüzü çox yüksək səviyyədə Azərbaycan hüdudlarından kənarda çox yüksək səviyyədə təmsil edirsiniz. Amma mənə elə gəlir ki, sizin müəllimlik kimi xalqımız qarşısındakı xidmətləriniz bəlkə də sənətkar kimi xidmətlərinizdən daha çoxdur. Çünki siz özünüz bir Neymət Qasımlıydınız. Bir belə deyək, aşıq neymətiydiniz, bir ustad neymətiydiniz, amma onlarla belə bir neymətləri bu xalqa qazandırırsınız, bu xalq üçün yetişdirirsiniz, bu sənətimiz üçün yetişdirirsiniz. Ona görə mən sizə təşəkkür edirəm. Və mən inanıram ki, bu uşaqlar görürəm ki, sizin zəhmətinizin belə deyək, verirlər əvəzinə artıq. Bu günlər onların hamısı çox yüksək səviyyədə ifa edirlər, aşıq sənətini çox yüksək səviyyədə görürük ki, sahibi, ustadı olmaq həvəsindədir bir çoxları da. Ona görə mən inanıram ki, onlar müəllimlərinin bu zəhmətini yerdə qoymayacaqlar və gələcəkdə də sazımızın, sözümüzün inkişafı istiqamətində ən azı sizi kimi, ən azı sizi kimi bu işləri görəcəklər. Bir də bayaq bir söz dediniz ki, mən yerimi, öz yerimi evinə verirəm. Bu sözü mən xahiş edəcəm deməyəsiniz, çünki o yeri sizə heç kəs verir. Siz o yeri özünüz almışsınız. Siz o yeri almaq üçün çox böyük zəhmət çəkibsiniz, əziyyət çəkibsiniz və bu yeri sizə xalq verir. Bu yeri sizə xalq verir və bugün buradasınız. O uşaqlar da əziyyət çəkməlidir, daha çox çalışmalıdır, sizi qədər çalışmalıdır, vuruşmalıdır, belə deyək, gəlib xalqın könlündə o yeri almalıdır ki, xalq da onu sizin yerinizə qoysun. Çünki yeri vermirlər, yeri almaq üçün gərək onlar çox çalışalar. Ona görə mən inanıram ki, onlar sizi kimi, müəllimlər kimi bu yeri almaq üçün, xalqın könlündəki o sevgini, məhəbbəti qazanmaq üçün, dövlətin o qiymətini qazanmaq üçün onlar da çalışacaq, ən azı müəllimlərinə çatacaqlar. Mən sizə çox təşəkkür edirəm. Burada gözəl sözlər deyilir. Bu günlərim sizin o zamanınızdakı kimi ki, gəncliyinizi xatırlatdınız, necə çətinliklər çəkibsiniz, artıq bugün o dövr deyil. Bugün ölkəmizdə həm cənab prezidentin rəhbərliyi ilə, həm ölkəmizin birinci xanımı, UNESCO və SESCO-nun xoşməramlı səfiri, çox hörmətli Mehriban xanımın rəhbərliyi ilə aşıq sənətinin inkişafı, muğam sənətinin inkişafına çox böyük bir dəstək var ki, o dəstək 20 il əvvəl, 30 il əvvəl, 40 il əvvəl bu səviyyədə deyildi. Və bugün bizim kökümüz olan musiqimizin, sənətimizin inkişafına çox böyük dəstək göstərilir və bu uşaqlar da sizin və dövlətin bu dəstəyini hiss edərək gərək bu sənədi Azərbaycanın hüdudlarından kənarda ən yüksək səviyyədə belə deyək, təbliğ eləsinlər. Sazımızın səsi nəinki Fransada Louvre sarayından dünyanın bütün saraylarından gəlməlidir. Dünyanın bütün insanını heyran qoymalıdır və o misiyada bax bu gənclərin üzərinə düşür. Ona görə də mən həm məktəbə, məktəbin rəhbərliyinə, sizə bir müəllim kimi, bir ustad kimi təşəkkür edirəm. Çünki bugün aldığım zövqü açıq sizə deyə bilərəm. Çox rahatla mən bir az açıq danışıram. Heç böyük belə deyək, konsertlərdə belə almıram. Çünki burada bu qədər Azərbaycanın gələcəyi olan, Azərbaycanın aşıq sənətinin, saz söz sənətinin gələcəkdə inkişafı üçün, bax bu böyük ustadların ki, bu zalda oturub, sizin yerinizi dolduracaq, bu gəncliyin daha böyük bir enerjindən gəldiyini görmək mənə çox böyük bir zövq verdi, çox böyük ləzzət verdi. Ona görə də təbrik edirəm, təşəkkür edirəm. Bu cür, bu uşaqların səsini biz dünyanın böyük zallarından bundan sonra da gözləyirik. Təşəkkür edirəm, təbrik edirəm. Gözəl xanım çox gözəl oxuyur, icazənizlə.
olun Gəlmirə xanım. Amma gələ mən sizi səhnəyə əvvəldən çıxardaydım. Siz biraz hava-havanı dəyişdiniz. Mən ümumiyyətlə çox çalışdım ki, ciddi istiqamətdə aparım. Sonra fikirləşdim ki, bir balaca yumşaltmaq lazımdır. Ola bilər və etməliyəm. Çünki həddən artıq ciddi görmək istəyirəm aşıq sənətini. Amma fikirləşirəm, birdən-birə cəmaatı yora bilər. Buna görə bəzən keçirəm yumşaq tərəflərinə də. Dediniz ki, o böyük statular var, şagirdləri yoxdur, adam biraz narahat olur. Narahat olmayın. 480-dən yuxarı şagirdim var. Mənim xarakterdə olmayan özü çıxıb gedir. Onları götürürlər olar. Bu bir cavab. Şimdi, bir məsələni mən açıq sizlərə elan etmək istəyirəm. Saza mənim götürdüyüm, mənim o ada layiq bildiyim insan üç şey var onu bacarmalıdır. Birincisi, millətini sevməlidir. İkincisi, savadlı olmalıdır. Üçüncüsü, ürəyi təmiz olmalıdır. Yerini özündən kiçiyə verməyi bacarmalıdır. Böyüyə hamı yer verir. Ən böyük cəsarət özündən kiçiyə yer verməyi bacarmalıdır və o kiçiyi də layiqincə qiymətləndirməyi bacarmalıdır. Mən siz bir halda ki, söhbət Elvindən düşdüm. Mən bunların hər birini çox istəyirəm və elə olduğu üçün də bugün o səhnədədir. Elvində tam səmimi deyirəm ki, hələ mən bir kiçik belə qüsur olsun görməmişəm. Mənə qədər əzabkeş olduğu üçün mən hər şeyi ona həvalə etdim. Hətta sazı orada köklənməyə də mənə kömək və bir məsələni qeyd etmək istəyirəm. Bu uşaqların haqqı yoxdur, başqa cür formalaşsın. Və onlar sizi kimi gözəl insanların əhatəsində formalaşırsa, sözsüz ki, yaxın gələcəkdə sənətdə olanı və sənətdə olmayan bu sənətin dəyərini, qiymətini verəcəklər. Çünki Əkbər Qoşalının Yeni Nəsil Azərbaycan Aşıqları kitabını mən sizə təqdim etmək istəyirəm və mənim şairlərimi bu kitabda yer alması bir daha onu göstərir ki, siz daima nəzarətdəsiniz, nəzarətdə olduğunuz üçün isə sənəti layiqincə təmsil etməyə borcunuzsunuz. İndi isə keçək avacatlarımıza. Şirvan güzələr üçün. Buyurun. Avacatın adı Əhməd Gözəlməsi, nə Şirvan?
Kurgun deyər bir dert bilen yar olsun, zülfü bulut, ağ sinəsi qar olsun. Yaxşı gündə, yaman gündə var olsun, qədir bilen əhli haldan danışaq. Danışaq, indi isə istəyirəm səhnəyə. Dəlso bir aşığımız, o mənada dəlso görür, doğrudan da doğru sazlıq. Uşaq olasan, bu dərəcədə hiss eləyəsən, belə bir sənətkarımız. Və bu adı sən qazandın da. Gəncəli İmanov. Bir məsələni qeyd edin ki, Gəncəli Rus və İngiliz dillərində çox sərbəst danışır. Bu aşı sənətinin həm də gələcəkdə, xaricdə təbliğ olunması üçün bir şans da bizə artıq verir. Belə isə buyur, məharətini göstərəcək. Bir ovşarı havası sizlere təqdim edəcəm.